ekskluziv olaraq Danger az sayt üçün. Fərid Azəri təqdim edir. Son dəfə sevgilim, bağışla gedirəm. Çarəsiz bərkədə səni tək edirəm, gedirəm. Son dəfə sevgilim, bağışla gedirəm. Çarəsiz bərkədə səni tək edirəm, gedirəm. Ekskluziv olaraq Danger az sayt üçün. Son dəfə sevgilim, bağışla gedirəm. Çarəsiz bəlkə də səni tərk edirəm, gedirəm. Bağışla gedirəm, çarəsiz bəlkə də səni tərk edirəm, gedirəm. Talihin hökmüdür, yetişib əcəlim, bəlkə də ölürəm, nə bilim. Ey məni ekskluziv olaraq Danger az sayt üçün.